Kanalımıza müraciət edən Sevinç Mirzəyevə bildirir ki, o öz sosial media hesabında etdiyi tənqidi paylaşımlara görə problemlər yaşayır. Vətəndaş iddia edir ki, onun Facebook profil şifrəsini qırmağa çalışılır, sosial problemlərinin həllindən qaçınır və hətta xəstələndiyi zaman təcili yardım çağırdıqda belə gəlmir. Nəticəsində baş verən hadisələrlə bağlı etdiyi şikayətlər isə öz həllini tapmır. Dolayı yollarla bu və ya digər şəkildə problemlər yaşadığını qeyd edən müsahibimizin daha ətraflı öz dilindən eşitdik. Mən Mirzəyeva Sevinç, Kəlbəcər rayonundan hal-hazırda Pirşah qəsəbəsində yaşayıram. Deməli, mən illər öncə bəzi problemlər yaşadım. Keçmiş, yaşadığım ərazi üzrə keçmiş 15-ci bölmənin rəisi Əhmədov İlhamla problemlər yaşamışdım. Onun haqqında paylaşımlar etmişdim Facebook səhifəmdə. Və hüquqlar tapdalanmış bir vətəndaş kimi Aslan İsmailovun paylaşımlarını etmişdim, onun təbliğatını aparmışdım, məhkəmələrində çıxış etmişdim. Ondan sonra başımdan problemlər əski olmadı, Facebook şifrəmi qırdılar, tanışdıq təklifləri falan filan. Özür istəyirəm, sonra lezbiyankaların videolarını səhifəmdə paylaşdılar ki, izləyicilərimdə mənfi rəy formalaşdırsınlar və s. Dolayı yollarla mən işlərimdə problemlər yaşadırdılar. Bu yaxınlarda Anar Ələkbirovun köməkçisi mənə əlaqə saxlayıblar. Səhv etmirəmsə dekabr ayındaydı ki, işlərimi həll eləsin. İlk öncə Suraxanı rayon məşğulluq idarəsi qarşıma ona yaxın iş qoydu ki, hansı işi seçirsiniz, biz mütləq sizə kömək eləyəcəyik. Bir neçə gündən sonra fikirlərini dəyişdilər və s. Əli Əhmədov cənablarına başnazir, o da məruz eləmişdi bu xanımın sosialı və digər işləri həll olunsun, heç bir işimi həll etmirlər. Sanki biz erməni əsirliyindəyəm. Skoru çağırıram, xəstələnirəm, gəlmir üstümə skoru. Axırda padruqalarımı zəng eləyəndən sonra gəlirlər. Yəni, çox haqsızlıqlar olunur mənə qarşı bir vətəndaş olaraq. Korona xəstəliyini tutmuşam qohumum gildə qaldıqdan sonra. Gah deyirlər, korona xəstəsindən rəsmi şəkildə gəlir. 36 saylı poliklinikaya müraciət edirəm. Deyirsən, korona xəstəsi deyilsən. Dərmanlarımı vermədilər. Belə öskürə-öskürə sağaldım. Və istəməyərək də neçə insanı yoluxdurdum. Yəni, mən həmişə prezidentim demişəm, dövlətim demişəm. Mənim günahım nədir? Mərdi qova qova niyə namərd eləyirlər? Vaxt ilə indi bu paylaşımları etmişəmsə, əgər ondan dolayıdırsa, məmur haqqında paylaşımlar etdiyimdən dolayıdırsa, valla, onları da paylaşmaram. İnanırsız, başıma elə oyunlar gəlibdi ki, yəni, bəzi şeylər var ki, dövlətimin əleyhinədir deyə onları danışa bilmirəm. Gördüyünüz kimi, heç bir şəraitdə 21-ci əsrin şəraiti deyil. İnanırsınız, qaz, su, işıq olmayıbdır bu idarədə. Ancaq lampa işıq zat yandırmışam. Siz idarənin həyatında yaşayırsınız. Bəli, idarənin həyatında. İllərdir məni dolayı yollarına məhrum elətdiriblər, ərzəmə baxmayıblar. Təzəyicə, neçə ildir burada yaşayırım, bu il ilk dəfə qaz çəkiblər mənə. Yəni, dolayı yollarla başıma oynaçılar. Şiferim uğurlanır, gedirəm ərazi üzrə, tətqiqatçıya müraciət edirəm, işimə baxmırlar, səhlənkarlıqla baxırlar. Təhdid olunuram kriminal tayfa tərəfindən. Bəli, kənd təsərrüfatından Axranas tərəfindən. Məqsəd nədir? Məqsəd yaşadığım idarəni mənə çox görürlər. Buradan bezdirib çıxartmaqdır. Tətqiqatçıya şikayət edirəm. Tətqiqatçı deyir, sənin qabağına maddə qoyacaqlar. Get məmurlar haqqında paylaşımlarını sil. Qismət Budakov haqqında paylaşımlarını sil. Mən qonşum Qismət Budakovdan ərizə yazmaq istəyirəm. Tətqiqatçı Tərlan İki qadının münaqişəsi kimi bunu vermək istəyir və deyir ki, sən könül haqqında yazmalısan. Deyirəm ki, axı o qadının burada yaşamır xotur və kürdəxanında evi var. Mən onun haqqında şikayət eləmək istəmirəm. Mən deyir ki, sən sanksiyyətə tətbiq eləyəcəm, əgər sən qız haqqında yazsan. Sən Qismət Budakov haqqında yazmalı deyilsən. Qız haqqında yazmalısan. Qismət Budakovun bacısı burada yaşamır. Tərlan onun vasitəsilə, digər qonşumun vasitəsilə məni təxribata çəkdirir, başıma oynatdırır. Bilmirəm, keçmiş 15-ci bölmənin rəisi Əhmədov İlhamın qisası mı məndən alırlar, yoxsa nədir bilmirəm. Axırı ki, sanki erməni əsarətindəyəm. Hətta digər qonşumla heç bir problem olmadığı halda tətqiqatçı deyir ki, sən bir şahid, Tərlan dedi ki, sən bir şahid gətirmişəm. Deyirəm, nə şahidi? Deyir, digər qonşum Şahid Səmədovun 11 yaşında qızın üzvə durduracağım. Deyirəm, axı şahid nə mənim problemim yoxdur? Deyirəm, axı şahid, sən qızım mən şahid yazmışsan. Deyir, hə, mənim qızım şahid yazıb. Niyə? Çünki onların dili gödə işləri var.
Təlan sözünə çıxa bilməzlər. Levi nə qədər torpaq zəbt ediblər. Levi suları var, Levi işıqları var. Və mənə bir şey maraqlı gəlir ki, mən sevmirəm. Mənə hər gün qanun da qazat olunur. Su pul istəyirlər. Amma qonşuma üzümə duranan, üzə duran insanlar üçün yüzlük Levi su. İnanırsınız, Sabunçu rayonundan Elşad mənim gətirmişəm. Ərazi üzrə baxış keçirdim. Levi sular hələ də orada qalır. O turba hələ də oradan çıxmayıbdır. Bax, niyə görə ögey münasibəti bəsləyirlər bir ailədə ata evladına qarşı? Mənim də dövlətimdir də. Mənim dövlətimin əməkdaşları niyə mənə qarşı ögey münasibət bəsləyir? Axı, mən prezidentimi dəstəkləmişəm, həmişə dövlətimi dəstəkləmişəm. Tamam, Facebook səhifəmdə çıxışlarım ola bilər. Müxalifətdəki insanların ünsiyyətdə ola bilərəm. Ancaq Facebook üzərində. Amma heç bir partiyanın üzvü deyiləm. Əvvəl Maldamında yaşayırdım. Əvvəl çəkilişlərimlə bilənlər. Sonra buranı söktülər. Ofisdir bura əslində. Burada da hamam yox, kuxna yox, evə su təchizatı yox. Heç bir yerdən yəni gəlirim yoxdur. İşdən də çıxmışam. Özüm də asma bronxit xəstəsiyəm. 14 saat özəl işlər var ki, 14 saat iş olar yəni. Ayı 300 manat 14 saat iş. Yəni bu səhhətlə olar mı yəni işləmək olar mı? Çox çətin. O hələ onu da tapsaq, o da çətin bir məsələdir. Bakteriyoz bronxit xəstəsisiniz. Asma bronxitəm, bəli. Dərmanlarınız necə? İnanırsınız almıram. Tutmalı olanda bu naləli dərmanlar olur. Onları dilimin altına qoyuram və pəncərəmi açıq qoyuram gecələr. O vəziyyətdir. Qaçqın komand dəfələrlə yazmışam, millət vəkilim Aqil mənimə müraciət eləmişəm. Heç bir uzun illərdir yazıram, məni evlə təmin eləmədilər. Qazı sağ olsun, Hidili fondu bu yaxınlarda iki dəfə çəkdi, indi yenə qədər qazım olmayıb. İşığı öz gücümə çəkmişəm, suyu öz gücümə çəkmişəm. Onda buranın Kənd Təsərrüfat Naziri vaxtı ilə mani olurdu. Burada mənim bezdirib çıxartmaq, çünki buranı hər yeri söküblər, ancaq mənim evim qalıb. Ya mənə öz cüblərinə pul verib köçürtməlidirlər buranı, ya da mən dolayı olaraq bezdirməlidirlər ki, belə qonşuların əli ilə bezdirməlidirlər ki, mən buranı tərk edeyim, onlar öz layihələrini həyata keçirsinlər. Mərdi qova-qova namirdə eləməsinlər, mənim bir evladım var. Mən bu ülkənin vətəndaşıyam, cənab prezidentimdən, vitse prezidentimdən kömək istəyirəm ki, mənə köməkli eləsinlər. Uşağım, yəni öz-üzdə durumu gördünüz. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.